Herkese salam, hər birinizi xoş gördük. Bugün sizlerle çox həddin çox həddliyə vurulması mövzusunu keçirik. Dərsimiz səhifə 95-96'da yerləşir. Çox həddin çox həddliyə vurarkən hansı qaydalardan istifadə edə bilərik? Gəlin bir qısa onun izahına baxaq. Bunun üçün fəaliyyət bölməsinə hər zaman nəzər yetirin. Yəni fəaliyyət bölməsi sizin dərsə keçidinizi təmin edir. Belə deyim də, dərsi başa düşməyiniz də önəmlidir. Tərəfləri x plus 3 və 2x plus 1 olan düzbucaqlının sahəsini hesablayaq. Bir tərəfi 2x'dir. 2x üstə gələk 1. Bir tərəfi. Digər tərəfi isə x üstə gələk 3'dür. Düzbucaqlını hesablamaq üçün kvadratlara və düzbucaqlılara bölə bilərik. Buradan xətləri çəkməklə 2 dənə x kvadratına 1, 2, 3, 4, 5, 6, 7 dənə kiçik x'lərə və balaca 1-1 olan kvadratlara ayırırıq. Bu üsulu cəbir kartları üsulunu keçmişik biz sizlə. Onda sahəmiz 2 dənə x kvadratı plus 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə x və plus 1, 2, 3, plus 3 şəklində olmalıdır. Həqiqətən də o şəkildədir. Bəs digər üsulumuz hansıdır? Bilirik ki, düzbucaqlının sahəsini tapanda enin uzunluğuna vurmalıyıq. Eni tutaq ki, x plus 3, uzunluğu 2x plus 1. X plus 3'ü 2x plus 1'ə vuraq. Birinci x'i götürüb 2x'ə vurduq. Sonra üstə gəldi x'i götürüb 1'ə vurduq. X'i 2x'ə və 1'ə vurduq. Birincinin hər bir həddini, ikincinin hər bir həddini ayrı-ayrıq da vurub yazırıq. Sonra birincinin ikinci həddini götürüb ikinci mötərizənin hər bir həddinə ayrı-ayrıq da vurub yazırıq. 3-ü 2x-ə və 3-ü 1-ə vurduq. 3-ü 2x-ə və 3-ü 1-ə vurduq. Sonra topluyuruq 2x kvadratı, 2x kvadratı, 3x, 6x, 7x toplayanda və 3. Gördüyünüz kimi bu üsulda ödənir. Həm kiçik-kiçik figurlara bölüb cəbir kartlarının köməyi ilə göstərə bilərik. Həm çox həddini çox həddiyə vurulma qaydasından göstərə bilərik, həm də sütunlu bölmə, sütunlu vuraq şəklində yazıb vura bilərik. Deməli, birinci bu bir həddini x-i aşağıdakının hər birinə vururuq, oxuna göstəriblər. X-i 2x-ə vuranda 2x kvadratı, x-i 1-ə vuranda x. Sonra 3-ü götürüb vururuq. 3-ü 2x-ə vuranda 6x, özdə bir pilləkən sürüşdürürük. Normal vuraqdan fərqli olaraq burada sola doğru yox, sağa doğru sürüşdürürük. X-i 1-ə vuranda x, x-i 3-ü 1-ə vuranda 3. Topluyuruq, cavabımızı alırıq. İndi gəlin qaydaya nəzər salaq. Çox həddini çox həddliyə vurmaq üçün birincisi çox həddlinin, birinci çox həddlinin hər bir həddini, birinci çox həddlinin hər bir həddini, ikinci çox həddlinin hər bir həddinə vurub alınan hasilləri cəbir-cəm şəklində yazmaq lazımdır. Gəlin indi misallara nəzər salaq. Çalışma 1-ə baxaq. Çalışma 1. Çalışma 1-də verilmiş düzbucaqlının sahəsini müxtəlif üsullarından tapın. Bir dənəsini mən göstərirəm müxtəlif üsullarından. Birinci üsulumuz kiçik fiqurların cəmi şəklində göstərməkdir. Bu düzbucaqlı bölündüyü kiçik fiqurların sahələrini cəmləsə elə düzbucaqlının sahəsi alınır. 1, 2, 2 dənə x kvadratı var. Üstə gələk, neçə dənə x var? 1, 2, 3, 4 dənə. 4x plus neçə dənə 1 var? 2 dənə. Bu sahələrini, kiçik fiqurların sahələri şəklində göstərməklə bu birinci üsulumuz. İkinci üsulumuz da enin uzunluğuna vurmaqla. Eni x üstə gələk 1-dir, uzunluğu 2 dənə x üstə gələk 2-dir. Eni x üstə gələk 1, uzunluğu 2 dənə x, baxın, x üstünə gəldik 1-dən 1. Uzunluğu isə 2 dənə x üstə gələk 2. 2x plus 2. X-i 2x-ə vururuq və 2-yə vururuq. Altdan yazım da. X-i 2x-ə vurduq. Üstə gələk, buradakı işarə yazılır. X-i 2-yə vurduq. Və işarələr mütləq nəzərə alınmalıdır. Plus. Birinci həddlə qutardıq, indi keçək ikinci həddi. 1-i 2x-ə və 2-yə vurmalıyıq. 1-i 2x-ə vurduq. 1 vuraq 2x, üstə gələk 1 vuraq 2. İşarələr də nəzərə alınır. 2x kvadratı,
2x, 2x, 4x plus 2. Gördüyünüz kimi eyni cevaplar alındı. Üçüncü üsulumuz isə alt alta vurmadı. X plus 1'i vururuq 2x plus 2'ye. Gerek bunu biraz aralı yazardım. Biraz aşağıdan yazdım ki, oxları çəkə bilək. Vuranda birinci x'i 2'ye ve bu birisi 2'ye vurur. 2x'e ve 2'ye vurmalıyıq. X'i 2x'e vuranda 2x kvadratı. Üstə gələk. X'i 2'ye vuranda 2x. İndi 1'ə keçirik. Başqa rəngli ruçka ilə yazsaz bu oxları daha yaxşı olar. 1'i 2x'e vururuq və 1'i yenə də 2'ye vururuq. 1'i 2x'e vuranda 2x, bir piləkən sürüşdürürük sağa doğru. 1'i 2'ye vuranda plus 2. Toplayaq. 2x kvadratı plus 4x plus 2. Gördüyünüz kimi yenə eyni cavablar alınır. Digərlərini də bu qaydada sərbəst işləyirsiniz. Sonra keçək çalışma 2'yə. Verilmiş çox ədlinin hasilini tapmaq üçün modellər qurun. Çalışma 2. A variantında x plus 3, bir tərəfi x plus 3, ikinci tərəfi yenə x plus 3'dür. Məsələn, modelimizi quraq. X bu olsun x, tərəfi x, x. Bu da 3. 1, 2, 3. 1, 2, 3. Siz xətt keçinə çəkin. Bunları birləşdirin. Bu düz bucaqlılar x'lər olur. Tərəflər 1, 1 və x olduğuna görə. Yenə də 1, 1, 1. X üstə gələ 3, x üstə gələ 3. Bunlar da yeni x'lər olur. Düz bucaqlılar x'lər olur. Bunlar isə birlərdir. Kvadratlar, balaca kvadratlar birlərdir. Çünki tərəfi 1, 1'dir. Bu da x kvadratı. Onda sahəmiz bir dənə x kvadratı. Üstə gələ 1, 2, 3, 4, 5, 6, 6 dənə x. Plus 3, 3, 3, 9. Bir dənəsində nümunə göstərim sizə. C variantını məsələ. Bir tərəfi 2x üstə gələk 1, bir tərəfi isə x plus 3'dür. Bir tərəfinə 2 dənə x götürürəm. 2x və 1. X, x, bu da 1. İkinci tərəfini sadəcə x və 3 götürürəm. 1, 2, 3. Birləşdirək bunları, xəttləri tamamlayaq. Bunlar x kvadratıdır, tərəfi x olduğuna görə kvadratdır. Bunun bir tərəfi x, biri 1 olduğuna görə düz bucaqlılar x ilə işarə olunur. Balaca kvadratlar isə 1 ilə. Cəbr kartlarında keçmişdik. 2 dənə x kvadratı plus 1, 2, 3, 4, 5, 6, 7 dənə x plus 1, 2, 3, 3 dənə 1. Digərlərini də bu qaydada işləyirsiniz. Sonra 3-cü tapşırıq praktik işdir. Lavazimatlar, rəngli kağız, qaysı, xətkeş və karandaş götürün. Bunu özünüz işləyərsiniz. Çünki kəsib birləşdirmək işləridir. Bu sərbəst işlənir. Keçək sonra çalışma 4-də. Çalışma 4-də uşaq yorğanı tərəfinin uzunluğu x, x olan kvadrat formasındadır. Böyük adamın yorğanının eni uşaq yorğanının enindən 30 cm, uzunluğu isə 40 cm çoxdur. Uşaq yorğanını təsvir edən kvadrat çəkin və onun tərəflərinə uyğun olaraq 20 cm və 40, 30 cm, 40 cm artıraraq böyük adamın yorğanını təsvir edin. Gəlin çəkək göstərək. Çalışma 4. Uşaq yorğanı tərəfi xx-dir. Kvadrat formasındadır. Enini 30 cm, bir tərəfi 30 cm, bir tərəfi də 40 cm olmalıdır. 30 cm-i 3 dənə 10 şəklində göstərə bilərik.
10, 10, 10. Bunu da 41, 2, 3, 4. 4 tane 10 şeklinde gösterdik. Uşaq yorğanını böyük yorğanına tamamladıq. 40 olması için 4 tane 10 ve 30 olması için 3 tane 10 şeklinde götürdük. Onda bunun sahəsi x kvadratıdır. Bunun sahəsi bir tərəfi x, bir tərəfi 10 olduğuna görə 10x olur. 10x, 10x. 10x, 10x, hamısı 10x olur. Tərəfinin biri 10, biri x olduğuna görə eni uzunluğuna vuranda sahəsi 10x olur düz bucaqlıların. Bu isə tərəfi 10, 10 olduğuna görə bu kvadratın bu tərəfi də 10'dur, bu tərəfi də 10'dur. 10, 10'a vuranda 100'dür. Bunlar 100'lərdir. 100, 100, neyse de hamısı 100 şeklindedir. Aha. Təsvir edin, bu halda sahə necə dəyişir? Böyük adamın yorğanının sahəsini iki hədlinin hasili ilə ifadə edin. Böyük adamın yorğanının sahəsi bir tərəfi x plus 40'dır. İkinci tərəfi x plus 30'dur. Cavabını da artıq burada yazdıqlarımı toplayaraq tapa bilərsiniz. İki hədlinin hasili ilə ifadə edərək çox hədli şəkildə yazın. Böyük adamın yorğanının sahəsini iki hədlilərin hasili ilə ifadə edərək, sahəsini tapın. Neçə dənə x kvadratı var? Bir dənə. Neçə dənə 10x var? Tap. Cəmləyib yazırsınız. Neçə dənə 100 var? Cəmləyib yazmaqla sahəni tapmış olursunuz. Çalışma 5-ə baxaq. Samir şəkildə verilmiş modellərin eyni iki hədlərin hasilini təsvir etdiyini iddia edir. İddia edir ki, bu ikisinin də sahəsi eynidir. Anar isə onun fikrinin yanlış olduğunu deyir. Sizcə onlardan hansı doğrudur? Məsələn, bir dənəsini tapaq. Burada neçə dənə x kvadratı var? Birinci. 2 dənə x kvadratı var. Üstə gələk. 1, 2, 3, 4, 5 dənə x var. Üstə gələk. 2 dənə də 1 var. Bu birincinin sahəsi. İkincinin sahəsində siz bu qaydada neçə dənə x kvadratı var, neçə dənə x var, neçə dənə 1 var. Bu şəkildə yazın. Əgər eyni ifadələr alınarsa, demək bərabərdir. Fiqurun sahəsi o zaman bərabər olur ki, onun əmələ gətirən, bax bu, x'ler, x kvadratlar ve birlerin sayı eyni olsun. Bu da size ipucu. İkincini siz tapırsınız s'ini. Bu s1 olsun, bir s2 olsun. Sonda eğer s1 beraber de s2 şeklinde bir ifade alırsa, demeli bu figurlar birbirine beraber olacak. Çalışma 6'ya bakaq. Çox hədlini sütunlu şekilde yazmakla hasil tapın. Hə, burada sığmır artık. Gəlin nümunəni izah eləyək çalışma 6'da. Birinci əsas nümunə 2x üstü 4 plus 3x kubu vuraq x plus 5'e. Birinci çox ədlinin hər bir vurğunu ikincinin hər bir vuruğuna vurub yazırıq. O şəkildə göstərirəm. 2x üstü 4'ü x'ə vuranda bu nəmsalı 1 olduğuna görə 2'ni 1'ə vuranda 2. X üstü 1, heç nə yoxdursa 1 nəzərə alınır. X üstü 4. Əsaslar eynidir. Vurularkən qüvvət üstlər toplanılır. Üstə gələk. 2-ni 5-ə vuranda 10. X üstü 4. Bu birincisi. Birinci həddi vurduqdan sonra indi keçib ikinci həddi yenə hər birini ayrı-ayrı da vurmalıyıq. Bunu da fərqli rənglə göstərdim ki, qarışmasın. 3-ü 1-ə vuranda 3. Bir vahiddə sürüşdürür həmişə bu tərəfə. 3, x-in üstü 3, biri də burada 4, x-in üstü 4. Sonra üstə gələk. 3 dəfə 5, 15, x-in üstü 3. Topluyuruq. 2x üstü 5-dən bir dənədir, ona görə özü qalır. Yəni, başqa x üstü 5 həddi yoxdur. 10x üstü 4, 3x üstü 4. Oxşar bir hədlilərdir. Toplanır 13x üstü 4. Üstə gələk 15x kubu. Bu şəkildə yazdıq. İndi keçək A variantını göstərək. A variantında
kvadratı plus 2 vurak x çıxaq 3. Yazırıq. Buradan yer koyuram, aşağıdan yazıram. X kvadratı üstə gələk 2, vurmalıyıq x çıxaq 3-ə. Birinci x-i bunun hər birinə vurub yazırıq. X kvadratını x-ə vuranda x kubu üstlər toplanılır. X kvadratını mənfi 3-ə vuranda mənfi 3 x kvadratı. Sonra ikincini vuraq. 2-ni x-ə və 2-ni mənfi 3-ə. 2-ni x-ə vuranda özdə qabağı müsbət müsbətdir. Ona görə müsbət 2x. Hə, burada x kvadratı oldu, oldu. Sonra 2-ni mənfi 3-ə vuranda mənfi 6. Üstə gələk. X kubundan bir dənədir. X kvadratından bir dənədir. Orada alt alta düşdüyünə baxmayın. Əslində 2 vahid sürüşdürməli idi, amma eyb yox. X kvadratından da bir dənədir. Sadəcə x-dən bir dənədir. 2x. Çıxaq 6. Ərəsindən bir dənə oldu. Ona görə bu şəkildə olur. Bu cavabı da gətirin bura yuxarı köçürdüm. X kubu. Çıxaq 3x kvadratı. Üstə gələk 2x. Çıxaq 6. Bir dənəsində nümunə göstərim. B variantını. 3x kvadratı çıxaq 5x vuraq 2 çıxaq x. Əgər oxşar bir hədli deyilsə toplamayın. Yəni alt alta düşməyinin önəmi yoxdur. Əgər oxşar deyilsə toplamayın. Yazaq. 3x kvadratı çıxaq 5x vuraq 2 çıxaq x-ə. Birinci həddi götürüb hər birini ayrı-ayrı da vurmalıyıq. 3-ü 2-yə vuranda 6 x-in kvadratı. Çıxaq. 3-ü mənfi x-ə vuranda mənfi 3, x-in üstü 2, x-in üstü 1, x kubu. İndi 5-i vurmalıyıq. 5-i 2-yə vururuq və x-i ayrı-ayrı da vururuq. Mənfi 5-i müsbət 2-yə vuranda mənfi 10 x, sonra mənfi 5-i mənfi x-ə vuranda müsbət 5 x kvadratı. Toplayaq. Bu x kvadratıdır. 6x kvadratı üstünə 5x kvadratı gələndə görürsünüz, bunlar oxşar bir hədlilərdir. 11 x kvadratı siz deyən diqqətli olun. 3x kubundan bir dənədir. İşarəsindən bərabər yazdıq. X-dən bir dənədir. Hansı ki təkdə olar olduğu kimi yazırıq. Cavabı da gətirin, qabağına buradan yazır. Yazaq da qoyun. 11 x kvadratı. Çıxaq 3x kubu, çıxaq 10 şəklində oldu bizim cavabımız. Digərlərində bu qaydada sərbəst işləyirsiniz. Sonra keçək çalışma 7-yə. Çalışma 7-də çoxədlinin hasilini taparkən bir hədlilərin çoxədliyi hasilindən istifadə edin. Burada məsələn nümunə göstəriblər bizə. Onu birinci nümunəni araşdıraq. 3a kvadratı çıxaq 3a üstə gələk 5. Vuraq, A çıxaq 7. Hasilini taparkən bir hədlinin çox hədliyi hasilindən istifadə edin. Birinci götürüb hər birini, birincinin hər birini götürüb ikinciyə vururuq. A-ya vururuq, 7-yə vururuq. Sonra götürüb, gəlin yazaq onu, 3A kvadratı vurduq ikincinin birinci həddinə. 3A kvadratını A-ya vurduq. Çıxaq. 3A kvadratını 7-yə vurduq. İşarə nəzərə alınmalıdır. Mənfiyə vuranda işarə nəzərə alınmalıdır. Sonra indi birincidən qutardıq. İkincinin hər bir həddini vuraq. Bunu da fərqli rəngli ruşqa ilə göstərək. İşarə nəzərə alınır yenə. Çıxaq. Orada yer qalmadı. Ona görə buradan da çıxaq qoyuram ki, yəni davam edir. 3A-nı vururuq A-ya. Mənfi, mənfi bir-birinə vuranda müsbət. 3A və yaxud mənfi yazıb, bu ikincini mötəzidə yaza bilərdiniz. Yazdım da müsbət. Mənfini mənfiyə vuranda müsbət edirik. 3A vuraq 7. Sonra indi 5-i götürüb hər ikisinə vururuq. Üstə gələk. 5-i A-ya vuranda 5A. Çıxaq, 5-i 7-yə vurduq. İşarə nəzərə alın ama həmişə. 3A kubu. Çıxaq, 3 dəfə 7, 21,
A'nın kvadratı çıxaq 3A kvadratı 3 dəfə 7 21A üstəgəl 21A plus 5A çıxaq 7 dəfə 5 35. Bunu da sadələşdirdik. Oxşar bir hədləri islah edirik. Kubdan bir dənədir. Kvadrata baxaq. Mənfi 21, mənfi 3. Mənfi 24 A kvadratı. 21 A üstüne 5 A gələndə 26 A çıxaq 35. Bu şəkildə sadələşdirdik. İndi bu nümunəyə uyğun olaraq A variantını işləyək. 2 X-in kvadratı üstə gələk 7 X çıxaq 3-ü vurmalıyıq. X çıxaq 3-ə. X üstə gələk 3-ə. Yəni, çox sadədir əslində. Diqqətli olsanız, işləyə bilərsiniz. 2x kvadratını götürürük x-ə və 3-ə vururuq. İşarə də nəzərə alınır. Müsbətə vuranda müsbət yazılır. 2x kvadratı vuraq 3. Üstə gələk. İndi 7-ni götürüb vururuq. 7-ni x-ə və 7-ni 3-ə vururuq. Hər birini götürüb ikincinin hər iki hərdini vururuq. 7x vuraq x, üstə gələk 7x vuraq 3. Və işarələr də nəzərə alınır. Daha sonra 3-ü vurub yazırıq. Mənfi 3-ü x-ə vuranda mənfi 3x, mənfi 3-ü 3-ə vuranda mənfi 3 vuraq 3. Bərabərdir sadələşdirsək, 2x kubu üstə gələk 3 dəfə 2, 6x kvadratı, 7x kvadratı, 21x, 3-ü 7-yə vuranda çıxaq 3x, çıxaq 9. Sadələşdirək, kubdan bir dənədir. 2x kubu, 6x kvadratı, 7x kvadratı toplayanda hər ikisi müsbətdir. 13x kvadratı, 21x-dən 3x-ini çıxanda 18x və çıxaq 9. Digərlərini də bu qaydada sərbəst yazırsınız. Keçək çalışma 8-ə. Sevinç hesablama apararaq çalışma 8. Sevinç hesablama apararaq x bərabərdir 2,7-də 1 olduqda bu ifadənin qiymətinin 49-a bərabər olduğunu müəyyən etdik. Yəni, birinci ifadəmizi sadələşdirək. Çıxaq, x çıxaq 2, 5x çıxaq 1, x üstə gələk 3-ə vurduq. 2x çıxaq 2-ni 5x çıxaq 4-ə vururuq. Birinci sadələşdirək görək hansı ifadə alınır. 5x x-ə vururuq, 5x 3-ə vururuq. 5x-ə vuran, 5x-i x-ə vuranda 5x kvadratı, 5x 3-ə vuranda 3 dəfə 5, 15x. Sonra mənfi 1-i x-ə və 3-ə vurmalıyıq. Mənfi 1-i x-ə vuranda mənfi x, mənfi 1-i müsbət 3-ə vuranda mənfi 3 çıxaq. İndi bunu da nəzərə alırıq. Bunu amma mötərizədə yazsa sizin üçün daha yaxşı olar. Çünki qabaq da mənfidir. İkincinin mötərizənin içərisində vurun yazın. X-i 5-i x-ə və 4-ə vururuq. X-i 5-i x-ə vuranda 5x kvadratı, x-i mənfi 4-ə vuranda mənfi 4x. İndi 2-ni 5-ə və 2-ni 4-ə vuraq. Mənfi 2-ni 5x-ə vuranda mənfi 10x. Mənfi 2-ni mənfi 4-ə vuranda müsbət 8. Birincin olduğu kimi yazdıq. İkincini mötərizəni açanda mənfini 5x-ə vuranda mənfi 5x kvadratı. Mənfini mənfiyə vuranda müsbət 4x. Mənfini mənfiyə vuranda müsbət 10x. Mənfini müsbətə vuranda mənfi 8 bərabərdir. Sadələşdirsək, 5x kvadratı mənfi 5x kvadratı islah olundu, 0 verdi. Əks ədədlər olduğunu. 15x-dən 1x-ini çıxanda 14x, toplayanda 14x. 14x-dən 14x-də toplayanda 28x. Mənfi 3, mənfi 8. Deməli, bizə verdi mənfi 11. İndi bu ifadəni, qiymətini hesablamaq üçün siz gətirib burada x-in yerinə
X'in yerine ne koyursunuz? Çi tam 7'de 1. Bunu da düzgün olmayan kəsirə çevirsək, 7'de 2 dəfə 7'de 14, üstüne 1 gəldi 15. Yəni gətirin X'in yerine bu ifadəni qoyun, hesablayın. Əgər 49 alınsa, deməli qız düz deyil. Yox 49 alınmasa, deməli qız səhv deyil. X'in qiymətini gətirib burada yerine qoyursunuz. 28'ə vurub 11'ini çıxırsınız. Əlverişli üsulunda sizə göstərdiyim ümumiyyətlə ifadənin qiymətini yerinə qoymazdan əvvəl yoxlayın, görün, sadələşdirmək mümkünsə maksimum qaydada sadələşdirin. Biri var, burada yerinə qoyardıq, daha çətin olardı, amma burada görürsünüz ki, sadə bir formaya gəldi, düşdü. Sonra uşaqlar, keçək çalışma 9-a. Çalışma 9-da ifadələri sadələşdirin deyir. Çalışma 9. Baxaq A variantına. X çıxaq 3. X üstə gələk 3 daha doğrusu. X çıxaq 3. Üstə gələk 4 çıxaq X. Vuraq X. Çıxaq 3X. İfadəni sadələşdirmək üçün. Əslində bu müxtəsər vurma düsturudur. Cavabını qısa konkret olaraq yazmaq olar. Amma gəlin bu dərsimizə uyğun deyək. Çoxədlinin çoxədliyə vurulması qaydasına uyğun olaraq. X-i X-ə vurdum. X kvadratı. X-i mənfi 3-ə vurdum. Mənfi 3X. Sonra 3'ü x'e vurdum. Müsbət 3'ü müsbət x'e vuranda 3x. Müsbət 3'ü mənfi 3'e vurdum. Mənfi 9. İndi bunu sadeləşdirək. Üstə gələk. X'i 4'e vurdum və x'i x'e vurdum. X'i 4'e vuranda 4x. X'i mənfi x'e vuranda mənfi x kvadratı. Çıxaq 3x'de olduğu kimi qalır. İndi sadeləşdirək. Bərabərdir. X kvadratı x kvadratı getdi. Bir-birindən çıxanda 0 verdi. 3x-dən 3x-ini çıxanda 0 verdi. 4x-dən 3x-ini çıxanda sadəcə x. Çıxaq 9. İfadəni sadələşdirdik. Digərlərində bu qaydada sərbəst işləyirsiniz. X-in hansı qiymətində, x hansı qiymətində bu ifadənin qiymətinin a-ya bərabər olduğunu müəyyən edin. A-ya bərabər olduğunu. A ifadəsini, heç A'nın nəyə bərabər olduğunu bu misalda verməyiblər. İfadəni sadələşdirdik. X-in hansı qiymətində bu ifadənin qiymətinin A'ya bərabər olduğunu müəyyən edin. Heç burada A'dan söhbət getmir axı. Ona görə sadəcə bu formada göstərir. Əgər orada A məsələn 3-də 2, A bərabərdir 5, A bərabərdir 7 olduğunu desəydi, götürüb A'ya bərabər eləyib həmin ifadəni. A da burada hər hansı bir ədəd verilməli idi. A-ya bərabər eləyib həll eləyirik. Tənliyi həll eləyəndə dəyişəni bir tərəfdə saxlayırıq. Ədədi digər tərəfə keçiririk. Amma burada A-nın qiymətini bizə göstərməyiblər. Bəlkə də mənim kitabım köhnədir. Siz də görsə də bilərlər. Beləliklə bu videomuzun da sonuna çatdıq. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər birinizə dərslərinizdə uğurlar.